Müğənni Nadir Qafərzadə Dalğa TV-də yayımlanan Zümrüt və Gün Ortası proqramında qonaq olub. Oxaz xəbər verir ki, Nadir verilişdə qonaq olan yoga məşqçisinin yardımı ilə baş üstə dayanmağa çalışıb. Bu zaman köynənin qarın hissəsi açılan Qafərzadənin köməyini aparıcı Zümrüt Bədəlova və rəqqasə Renka Ağamuradova çatıb. Nadir, ay bala, lütfəndim, hər şeyimi gördünüz deyərək qonaqların üstünü güldürüb. Trener Qafərzadənin müvazinəti itirmədən dayanmasını istəyib. Nadirin belinə yapışan Renkaya yoga müəllimi əlini çək deyərək müraciət edib. Renkanın isə öz növbəsində şalvarını tutmuşam deməsi studiyada gülüşlə qarşılanıb. Sosial şəbəkələrdə yayılan bu görüntülər izləyicilər tərəfindən birmənalı qarşılanmayıb. Onlar Nadir Qafərzadənin bu hərəkətini ona yaraşdırmayıblar və efir etiketinə zidd olduğunu yazıblar. Məlumat üçün bildirək ki, efir məkanında məşhurların sərbəstliyi cəmiyyətdə tez-tez qınaqla qarşılanır. Ekspertlər də deyir ki, şu əhlinin efir etiketinə uyğun olmayan nalayiq ifadələr işlətməsi, eləcə də 18 plus hərəkətlər etməsi yol verilməzdir. Diqqət çəkən məqamlardan biri isə bu cür halların canlı yayım zamanı baş verməsidir. Telekanal rəsmiləri isə bildirirlər ki, canlı efirdə bu cür neqativ halların qarşısını almaq çətin məsələdir. Bu yolla onlar günahı boyunlarından atmağa çalışırlar. Nəzərə alsaq ki, şou xarakterli verilişlərə daha çox gənc nəsil baxır, o zaman buradakı məsuliyyət 1-5 artır. Telekanallarımız illər boyu əldə etdikləri uğur və nailiyyətləri bu kimi mənfi hallar ucbatından zaman-zaman itirirlər.